bugün təqdimatında iştirak etdiyimiz kitabın ərsəyə gəlməsinə görə hörmətli Fərman müəllimə, ha belə kitabın işıq üzü gördüyünə, geniş kütləyə təqdim edilməsinə, bu tədbirin təşkilinə və dəvətə görə Sosial Tədqiqatlar Mərkəzinə və onun rəhbəri dəyərli Zahid müəllimə mən dərin təşəkkürümü bildirirəm və Zahid müəllimlə bir bağlı bir xoş xatirə ilə bölüşmək istəyirəm. Mən düşünürəm ki, o yerinə düşər. Mən Milli Məclisə hələ ötən çağırışda 2015-ci ildə Milli Məclisə deputat seçiləndən sonra ilk iclasların birində mənim Zahid müəllimlə bir elə plenar iclas zamanı bir polemikamız oldu. Əgər bilmirəm, xatirindədir ya yox. Və çox belə bir əhəmiyyətli bir məsələ ondan ibarətdir ki, bu polemika, bu mübahisə məhz bələdiyyələrlə bağlı olmuşdu və elə o zamandan Zahid müəllimin yerli özünü idarə etmə sahəsinə bax bu cür diqqəti təqdirə layiqdir və mən bunu çox yüksək dəyərləndirirəm və bugünkü tədbirin təşkili də onu bir daha göstərir ki, hörmətli Zahid müəllim və onun rəhbərlik etdiyi Sosial Tədqiqatlar Mərkəzi yerli özünü idarə etmə sahəsinə çox böyük diqqət yetirir və nəzərə alaraq ki, yerli özünü idarə etmə istənilən sivil, demokratik dövlətin əsas və həll edici elementlərindən biridir. Mən düşünürəm ki, Zahid müəllim ölkəmizin demokratik quruluşuna, demokratiyasına böyük diqqətin bir təzahürüdür. Mən buna görə də Zahid müəllimə təşəkkür edirəm. İndi keçək kitaba. Mən kitabı biraz vərəqlədim və nəzərə alsaq ki, yerli özünü idarə etmə sahəsində yerli ədəbiyyatın sayı olduqca azdır və cəmiyyətimizin və əhalimizin bələdiyyələr haqqında bilgiləri o qədər də, kifayət qədər də çox deyil və bunları nəzərə alaraq mən düşünürəm ki, bu kitabın ərsəyə gəlməsi mühüm bir hadisədir və eyni zamanda bu işıq üzü görmüş bu kitab həm bələdiyyə üzvləri üçün, bələdiyyə qulluqçuları üçün, bələdiyyə assosiasiyaları üçün, yerli özünü idarə etmə aidiyyəti olan bütün qurumları üçün kifayət qədər maraqlı və faydalı olacağına inanıram. Çünki mən bu kitabı biraz vərəqlədim, məndə həqiqətən də böyük maraq doğurdu və eyni zamanda kitabın növbəti bələdiyyə seçkiləri ərəfəsində eyni zamanda bələdiyyələrin 25 yaşını qeyd etdiyimiz ildə təqdim edilməsi mən düşünürəm ki, rəmzi xarakter daşıyır. Və kitabla bağlı mən indi biraz vərəqlədim. Mən müəyyən bir fərqləndirən bir cəhətlər gördüm. Çünki mən bələdiyyələrlə bağlı, yerli özünü idarə etməklə bağlı bir neçə kitablar oxumuşam və mən düşünürəm ki, bu kitabda onu fərqləndirən bir məqamlar mövcuddur. İlk növbədə bələdiyyə tarixinə gözəl bir ekskurs edilir və kitabda düzgün qeyd edilir ki, bələdiyyənin tarixi 25 il deyil, ondan çoxdur. Çünki bələdiyyə qurumları hələ Azərbaycanda, hələ Çar Rusiyası dövründə, ondan sonra Azərbaycan Xalq Cümhuriyyəti dövründə də fəaliyyət göstərirdi. Düzü böyük bir fasilə ilə 1999-cu ildə təkrarən artıq yaradıldı. Mən düşünürəm ki, bizim həm bələdiyyə üzvlərimiz, bələdiyyələrimiz, bələdiyyə ictimaiyyəti, eyni zamanda millət vəkilləri bələdiyyə tarixini bilməlidir və mən düşünürəm ki, bu kitab bunun üçün gözəl bir fürsətdir. Və mənim bir xahişim olacaq Fərman müəllimdən, imkan olsa, orada yaxşı bir qərar haqqında məlumat verilir. 1870-ci il tarixli, 30 iyul tarixli qərar. Yəni ki, Azərbaycan Xalq Cümhuriyyəti dövründə Bakı özünü idarə qurumlarının yaradılması haqqında bir qərar var. Mən xahiş edəcəm bir məsələni, mən onu çıxışımın sonunda əsaslandıracam, nəyə görə hansından xahiş edirəm. Eyni zamanda kitabı fərqləndirən digər bir cəhət bələdiyyə fəaliyyətində müasir texnologiyaların və yeniliklərin tətbiq olunmasından bəhs edilir. Mən qısaca olaraq göz gəzdirdim, baxdım. Həqiqətən də bizdə bugün, biz onu etiraf etməliyik ki, bugün bələdiyyələrdə müasir texnologiyaların tətbiq edilməsi o qədər də yaxşı səviyyədə deyil. Əgər biz nəzərə alsaq ki, bizim dövlət qurumlarımızda,
belə deyək də, müasir texnologiyalar məharətlə tətbiq olunur, istifadə olunur, amma bələdiyyələrdə biz bunu hələ ki o qədər də istənilən səviyyədə biz onu belə deyək, müşahidə etmirik. Mən düşünürəm ki, bu kitab bu məsələdə bir yardım və dəstək göstərə bilər. Eyni zamanda bu kitabda 3-cü və sonuncu mənim üçün fərqləndirən bir məqam odur ki, bələdiyyələrin beynəlxalq əməkdaşlığına, beynəlxalq fəaliyyətinə yer ayrılır. Bu olduqca vacib məsələdir. Çünki bələdiyyə milli qanunvericiliklə yanaşı, eyni zamanda qabaqcıl beynəlxalq təcrübədən yararlanmalıdır. Çünki bir çox dövlətlərdə beynəlxalq, bələdiyyələrin beynəlxalq əlaqələrinə çox böyük diqqət yetirilir. Mən deyə bilmərəm ki, bizdə də bu aşağı səviyyədədir, kifayət qədər yüksək səviyyədədir. Bizdə bir çox xarici ölkələrin bələdiyyə qurumları ilə, bələdiyyə orqanları ilə əməkdaşlıq əlaqələri qurulub, qardaşlaşma haqqında sənədlər imzalanıb. Mən xüsusilə Türkiyəni qeyd etmək istəyirəm. Eyni zamanda Pribaltika dövlətlərini, Baltikyanı dövlətlərin bələdiyyə orqanlarını qeyd etmək istəyirəm. Bu da çox vacibdir. Çünki bələdiyyənin fəaliyyətinin təkmilləşdirilməsi üçün mütləq qaydada milli qanunvericiliklə yanaşı, qabaqcıl beynəlxalq təcrübənin də istifadə olunması və tətbiq olunması olduqca vacibdir. Eyni zamanda mən burada hörmətli Zahid müəllim çox maraqlı məqamlara toxundu. Xüsusilə də işğaldan azad olunmuş ərazilərlə bağlı, bizim tarixi zəfərimizlə bağlı və biz əminliklə deyə bilərik ki, qarşıdan gələn bələdiyyə seçkiləri növbədən kənar prezident, keçirilmiş prezident seçkiləri kimi tarixi əhəmiyyətə malik olacaq və biz o tarixi də yaşayacağıq, çünki tariximizdə ilk dəfə olaraq bələdiyyə seçkiləri Azərbaycanın bütün ərazisində keçiriləcək. Və siz təsəvvür edin ki, əgər bugünə qədər biz 5 bələdiyyə seçkisini yaşamışıqsa, bu bələdiyyə seçkilərində iştirak etmişiksə, bəzilərimiz səs vermişik, bəzilərimiz həmin qurumlara seçilmişik, bizim bəzi soydaşlarımız, yurd yuvalarından didərgin salınmış bizim soydaşlarımız, bax, bu 5 bələdiyyə seçkilərində iştirak etməyiblər. Yerli özünü idarə etmə orqanlarını seçmək və seçilmək hüquqlarından məhrum olunublar. Və çox şükürlər olsun ki, cənab prezidentin, ali baş komandanımız İlham Əliyevin səyləri, cəsarəti, əməyi nəticəsində artıq bax, bizim bu soydaşlarımız da, bizim bu vətəndaşlarımız da nəhayət ki, bu hüquqlardan da istifadə edəcə biləcəklər. Düzdür, biz öncədən deyə bilmərik, bu il bu seçkilər keçiriləcək bu ərazilərdə ya yox, çünki orada müəyyən məqamlar var. Düzdür, biz onları o qədər də mətbuatda qabartmırıq, amma təbii ki, bələdiyyə seçkilərin keçirilməsi üçün onların yaradılması kifayət etmir. Təbii ki, ora seçilən və onları seçən əhali olmalıdır, mövcud olmalıdır. İndi bu böyük qayıdış prosesi artıq həyata keçirilməkdədir, icra olunmaqdadır. Mən düşünürəm ki, əhali çoxaldıqca o bələdiyyələrdə formalaşdırılacaq. Eyni zamanda mən bir məsələdə toxunmaq istəyirəm. Bugünkü bələdiyyələrin vəziyyəti ilə bağlı, qısaca olaraq, əgər Zahid müəllim icazə versə, bugün burada mənim hörmətli həmkarlarım, dostlarımız maraqlı məqamlara toxundular bələdiyyənin gələcək inkişafı ilə bağlı. Bəli, dövlət dəstək göstərilməlidir, bəli, qanunvericilik baxımından dəyişiklər olmalıdır. Amma biz unutmayaq ki, cəmiyyətin də bələdiyyələrin formalaşmasında və nüfuzunun artırılmasında çox böyük rolu var. Yəni ki, burada biz danışırıq ki, bələdiyyələrdə islahatlar olunmalıdır, bələdiyyələr birləşməlidir, dövlət daha çox dəstək göstərilməlidir. Amma ilk növbədə insanlarımızın, yəni ki, seçicilərin və ora seçənlərin və seçilənlərin şuuru dəyişməlidir. Və bugün əgər biz təkmil bələdiyyədən danışırıqsa, mən istəyirəm iki bir məqamı qeyd edim. Ümumiyyətlə, bələdiyyə institutunun dövlətdə, cəmiyyətdə iki əsas məqsədi var. Məqsədin biri vətəndaşların yerli səviyyədə, deməli, idarəçilikdə müstəqil və sərbəst şəkildə bilavasitə iştirakının təmin edilməsidir. Bu bir nömrəli məqsəddir. İki nömrəli məqsəd isə
bələdiyyələr vasitəsilə dövlətin yükün azaldılmasıdır. Və bu iki əsas məqsədə biz əgər nəzər yetirsək, onun icrası ilə bağlı proseslərə baxsaq, görərik ki, burada müəyyən bir çətinliklər, müəyyən bir boşluqlar mövcuddur və mən bir daha təkrar edeyim ki, insanlarımızın şüuru dəyişməlidir. İnsanlarımız soruşmamalıdır ki, bu bələdiyyə mənim üçün nə edib ki, mən də gedim, məsələn, o vergiləri ödeyim, ona bir dəstək göstərim. O fikir dəyişməlidir. Eyni zamanda bələdiyyə sistemində ümumiyyətlə bələdiyyəçiliyə yanaşma dəyişməlidir. Mən bugün gərək açıq danışım. Bugün bizdə bələdiyyələrdə, indi burada bələdiyyə üzvləri əyləşib bilərlər ki, bu elementar bələdiyyə iclasları, bələdiyyə iclası mədəniyyəti bizdə çox aşağı səviyyədədir. Hətta belə bələdiyyələr var ki, biz bunu açıq-aşkar deməliyik, yəqin həmkarım da təsdiq eləyər, bələdiyyə iclasları belə çox bayağı şəkildə, formal xarakter daşımaqlandı. Azər müəllim düzgün qeyd etdi, keçirilir. Bax, bu dəyişməlidir. Bələdiyyə mədəniyyəti bizdə yenidən formalaşmalıdır. Mən düşünürəm ki, elə bu kitabdan başlayaraq, bax, bu bələdiyyə seçki, bu ilki bələdiyyə seçkilərindən başlayaraq, bax, bu istiqamətdə bizdə dəyişikliklər olacaq. Eyni zamanda mən indi çıxışımın sonunda mən Fərman müəllimə müraciət etmək istəyirəm. Mən o sualı verdim, o qərarı. Əgər Fərman müəllimdə o qərar varsa, mən parlamentdən öncə işlədiyim qurumda o qərarı tapmışdım, amma sonra mən onu itirdim, tapa bilmədim. Əgər o qərar varsa, mən onu, bəli, imkan olsa onu bizə də təqdim eləyəm. Nəyə görə? Onun bir səbəbi var. Çünki biz həmkarlarımız ilə Azər müəllim özü də, elə, Vüqar müəllim özü də hər zaman bu barədə həm müxtəlif tədbirlərdə, biz də plenar iclaslarda bu ilə bağlı bir təşəbbüslə çıxış edirik. Çox təəssüf ki, bugünə qədər bələdiyyə üzvlərinin və qulluqçularının peşə bayramı hələ də mövcud deyil. Və mən düşünürəm ki, bu yaxşı bir hal olardı və onun, belə deyək, o tarixini, məsələn, biz bax o qərardan götürə bilərdik. O qərarın tarixi, məsələn, bələdiyyə günü kimi, bələdiyyə üzvlərinin və qulluqçularının peşə bayramı kimi qeyd oluna bilərdi. Biz məsələni qaldırırdıq. Çox təəssüf ki, bütün dövlət orqanlarında çalışan dövlət qulluqçularının, dövlət qurumları, əməkdaşlarının peşə bayramı mövcuddur, amma o boyda bələdiyyə ordusunun, bələdiyyə üzvlərinin, qulluqçularının bir sayısı haradasa 35-40 minə ötər bu kütlə, onların peşə bayramı yoxdur. Mən düşünürəm ki, bax, bu cür peşə bayramın təsis edilməsi bu bələdiyyələrimiz üçün də əlavə bir stimul yaradardı və onlar həmin tarix ərəfəsində və həmin tarixdə də öz müsbət təcrübəsini təqdim edə bilərdilər, vətəndaşlarımızı sevindirə bilərdilər və bu maarifləndirmə işinin bir hissəsinə çevrilərdi. Mən bir daha Fərman müəllimə və xüsusilə də Zahid müəllimə öz təşəkkürümü bildirmək istəyirəm bu kitabın ərsəyə gəlməsinə görə və hər birinə də uğurlar arzu edirəm. Təşəkkür edirəm.